9 ildir mən azab əziyyətindəyəm. 9 ildir mən məhkəmələrdə sürünməkdəyəm. 9 ildir məhkəmənin haqsızlıqlarından üzbəüz qalmışam. Kanalımıza Gəncə şəhər sakini Erşad Məmmədov müraciət edərək bildirir ki, ona məxsus torpaq sahəsini Gəncə şəhər icra hakimiyyətinin keçmiş başçısı Elmar Vəliyev və hazırda həbsdə olan Məharət Mustafayev 5 ayrı şəxsə satıb. Şikayetçi bununla bağlı dəfələrlə aidiyyatı qurumlara və ölkə başçısına telegramlar və məktublar ünvanlasa da, artıq onun işinə 9 ildir baxanın olmadığını və onun məhkəmələrin süründürməçilik edərək bezdirdiklərini deyir. Şikayetçi üzünü ölkə başçısı İlham Əliyevə və vitse prezident Mehriban Əliyevaya tutaraq kömək istəyir. Biz də Kanal 13 olaraq qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Daha ətraflı şikayetçinin dilindən eşidək. Mən Məmmədov Erşad Gəncə şəhər sakiniyəm. Mənim müraciətim Azərbaycan Respublikasının prezidenti və Ali Baş Komandanı cənab İlham Əliyevədir. Azərbaycan Respublikasının vitse prezidenti Mehriban xanım Əliyevadır. Cənab Prezident, 9 ildir mən azab əziyyətindəyəm. 9 ildir mən məhkəmələrdə sürünməkdəyəm. 9 ildir məhkəmənin haqsızlıqlarından üzbəüz qalmışam. Gəncə şəhərinin köhnə icra başçısı Elmar Vəliyev və hal-hazırda həbsdə olan Məharət Mustafayev mənim torpağımı 5 nəfər vətəndaşa satıbdır. Mən bunu dəfələrlə 9 il ərzində meşoxlarla, məktublarla, ərzələrlə sizə bildirmişəm. Lakin, nə bu məktublar, nə bu teleqramların heç biri sizə gəlib çatmış. Bunu siz dəfələrlə, televiziya dəstəsiylə də demişsiniz ki, xalqdan gələn məktubların, teleqramların bir dənəsi mənə çatdırılmış, verilmiş. Mən bununla neçə dəfədir sizə internet vasitəsilə siqnal da verirəm. Cənab Prezident, mən dünənlərim 4 oktyabrda sizin qəbulunuzda olmaq üçün telegram göndərmişəm. Mən hal-hazırda isə internet vasitəsilə 5 oktyabrda sizdən xahiş edirəm ki, məni qəbul edəsiniz. Mehriban xanım Əliyeva, məni qəbul edəsiniz. Çünki mən bu məhkəmələrdən cana doymuşam.